Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə blinçik hazırlayıram. Blinçik xəmiri müxtəlif reseplərləndir. Yumurtalı, əsası yumurta ilə hazırlanır. Suyla və yaxud südlə, hətta qatlaşdırılmış, yəni skuşonka ilə də blinçik hazırlanır. Bugün mən əsas blinçik xəmirini hazırlayıram. Bizə lazımdır 2 ədəd yumurta, 2 stəkan süd, 4 xörək qaşığı bitki yağı, yarım çay qaşığı duz və 1 stəkan yarım un lazımdır. Unu mütləq əvvəlcədən ələmək lazımdır. Yumurtanı çalırıq. Üzərinə duz. Südü əlavə edirik. Dörd xörək qaşığı bitki yağı. Unu əlavə edib çalırıq. Yarım stəkan da əlavə edirik. Artıq xəmirimiz hazırdır. Gördüyünüz kimi bu duruluqda bir xəmir olmalıdır. Çox da qatı eləməyin, çünki un südün içərisində şişəcək. Əgər qatılaşarsa, bir qədər su qatıb durulaşdıra bilərsiniz. Və mən bugün blinçiki belə bir tavada hazırlayacağım. Çox rahat işlənən və rahat bir tavadır. Artıq soba kənarında istidə blinçik pişirməyə ehtiyac yoxdur. Blinçik xəmiri nazik, hamısı eyni qaydada pişir. Xəmir özü pişir və tavadın səthindən çox asanlıqla, rahatlıqla qopur. Heç bir yağ əlavə etmək lazım deyil. Belə ki, eyni xəmirdən, adi tavadan fərqli olaraq 2 qat çox blinçik pişirə bilirik. Blinçiklər eyni qaydada, eyni ölçüdə və eyni qalınlıqda hazırlanır. Çox gözəl bir köməkçidir mətbəximizdə, hamınıza məsləhət görürəm. Belə bir qabı var xəmiri əlavə etmək üçün. Boş qaba xəmirdən əlavə eləyirik. Elektrikə taxıb bir qədər qızdırmaq lazımdır tavanı. İsti halda tavanı boş qabın içərisində xəmirə batırırıq və anında fırlamaq lazımdır. Bişdikdə xəmir özü tavadan ayrılır. Heç bir yağ əlavə etmək lazım deyil. Və bütün blinçiklər eyni qayda ilə hazırlanır. Belə bütün blinçikləri hazırlayırıq. Əgər blinçik kimi istifadə eləyəcəksinizsə, o zaman çox qızartmağa ehtiyac yoxdur. Yox, əgər pankek kimi şokoladla, balla istifadə eləyəcəksinizsə, o zaman hər iki üzünü bir qədər qızardın. Eyni bərabər və eyni boyda blinçiklər hazırlanır. Blinçikə mən içlik istifadə etdiyimə görə çox da qızartmıram. Bir üzünü qızardıram. Və belə bütün blinçiklər bişir.